tisti qəhvə. Soyutmaq olmur. Həyatına dağılsa, qurutmaq olmur. Kiçik də bir xətadan bulansa sevgi, böyük də etirazla durultmaq olmur. İnam uşaq kimiymiş. Gözü yaşarsa öpüb sığallamaqla uvutmaq olmur. Sevən qadın nəfəsdir. Bədən deyil ki. Ömür keçir. Nə atmaq, nə tutmaq olmur. Bir an. Bir an toxunsa ruha xəyanət ətri. 100 il. Onu desən də unutmaq olur. Unut məni, yubanma, çıxıb gedim yadından, əsər də qalmasın qoy bu sevginin dadından. Unut məni, səhərlər üfüq işıldayanda, yavaşca pəncərəndə budaq xışıldayanda. Unut məni gün orta, külək günü əyəndə, divanda halsız-halsız kitab vərəqləyəndə. Unut məni hər axşam sızıltıdan bezəndə, durub gedib ərin üçün Mixaili çay süzəndə. Unut məni dünəndə, unut məni bugündə, unut məni unutdan, səhər, gün orta, axşam. Mənə bir eşq yükü ver, daşıyım. Bir qələm ver, kağızı qaşıyım. Bir beyaz ömrüm ola yaşıyım, yaşıyım. Sonra ölüm. Simi qaçmış, kəmanam nə çalım. Qanadım kəsmə daha ucalım, saçma dən səfələ qocalım, qocalım, sonra ölüm. Yuxudan səslə mənə uyanam, mənə bir çarpayı ver, uzanım. Qapımı cənnətə aç, İnanın, inanın, sonra ölüm. Mən ağlamaq bacarmıram, qəmli bulud, ağla mənə, sevincini göylərə ver. Kədərini saxla mənə. Mən dünyaya əl uzatdım. Dünya mənə baxdı keçdi. Səadətim bir şimşək tək bir andaca çaxdı keçdi. Allah mənə dil veribdi öz-özümlə danışmağa. Bir ömürlük vaxtım qalıb öz oduma alışmağa. Qan yerinə sükut axır ürəyimin damarından. Yəqin bəxtim
qaralıbdı saçlarımın qarasından. Sinəmə bir dağ çəkdilər, kaş ki dəniz çəkəydilər. Gərək mən öldüyüm yerdə ulduzları əkəydilər. Bir zaman deyirdim, dəmirdi ürək. İndi göz yaşından çürüyüb gedir. Sərsəm duyğularım ilğım görüncə, məni də ardıca sürüyüb gedir. Bilməm təsadüfən ya da ki qəsdən, tərsinə yazılıb taleyim nədən? Dünən buz bağlayıb qəlbim istidən, bugünsə soyuqdan əriyib gedir. Ruhum son dəfədə geriyə baxıb, Tanrı dərgahına səfərə çıxıb, bir ovuc savabı əlinə sıxıb, bir kərvan günahı sürüyüb gedir. Gedirəm, gözlərimi bağla mənim üçün bu gecə. Yoxdur bir ağlayanım, ağla mənim üçün bu gecə. Soyuğam öpmə üzümdən, dodağın xəstələnər. Gəl dəyiş yorğanı torpaqla mənim üçün bu gecə. Əcəl almış məni ahuşuna yox fərqi daha. Qoca dünyanın oyuncağla mənim üçün bu gecə. Qəmi təhlikdə yedin, hər gecə məndən gizdin. Doymusansa, azacıq saxla mənim üçün bu gecə. Ağlayıb yolma saçın, yox. Eləcə yaz saxla. Səs səmirsiz, dəli olmaqla mənim üçün bu gecə. Fəhminin ömrü bitir, bir də uzad əllərini. Son dəfə gözlərimi bağla mənim üçün bu gecə. Gözünün yaşını tökmə, bu soyuq aha yağışdır. Bu bulud süni buluddu, bu yağış saxta yağışdı. Dünənin qəhqəhəsi ilə bugünün naləsi eyni. Gülüşün ağlamağınla arası bircə qarışdı. Məni yorma sənə qurban, bu yağış saxta yağışdı. Həyəcanla dolu sözlər, bu təlatün dolu gözlər, İşiyən nəmli baxışlar, iti kibridəki yaşlar mənə çoxdan ki tanışdı. Daha yox təsiri qəlbə, bu yağış saxta yağışdı. Necə ağlarsa buludlar, necə oynarsa umudlar, necə şimşək çaxar olsa, necə sellər axar olsa, soyuq olsun ya da isti, nə olar ağlama bəsdir. Fərqi yox, yazdı, yağışdı. Nə qədər yağsa da yağsın, bu yağış saxta yağışdı. Mən ki zülmət gecələrdə azı bitmiş kimiyəm, öz yanımdan da gözüm görməyib ötmüş kimiyəm. Necə dərin yara vursan da mənə ağrısı yox, yaramı özgü öpüşlərlə keyitmiş kimiyəm. Demə buzdu ürəyim, məndə ürəkdən yox əsər, onu bir isti xəyanət dəritmiş kimiyəm. Nəfəsimdə daha əvvəlki odayı axtarma, baxma yanındayım, amma elə getmiş kimiyəm. Əbədi musiqi yox, məndə sənin ömründə qəmli bir mahnı idim ki, daha bitmiş kimiyəm. Olduğundan ki, böyük zənn eləmişdim səni mən. Ondan ötürü sənə dünyanı dar etmiş kimiyəm. Söyləmə dərdini fəhmi, bilirəm hər şey mən. Deməmişdən elə zənn elə eşitmiş kimiyəm.
Bu həyat yolları ilə yeriyirsən, böyüyürsən. Büdürüyürsən, yıxılıb daşa dəyirsən, böyüyürsən. Eşq odumda ərsəm də yox olub getmərəm əsla. Elə oddur bu, yanırsan, əriyirsən, böyüyürsən. Belə getsə mənə yerləşməyəcəksən, dəli könlüm. Neçə qəm köynəyin üst-üstə geyirsən, böyüyürsən. Həqq qabağında əyildikcə, həqq qabağında əyildikcə güman etmək çildin. Elə ki, dildə dualar baş əyirsən, böyüyürsən. Bu həyatda hərə bir cür böyüyür. Fəhmi, sən isə körpəlikdən elə qəmqüsə yiyirsən, böyüyürsən. Bu sevgi çat verən bir şəkildir, yapışdıran tapılmır min ildir. Bəs ayrılıq nədir ki? Bir addım, nə fərqi var? Sən attın, mən attım. Qapın döyən qonaq yox, ölümsə, qonaq kimi qəbul elə, gülümsə. Bugün sənin əcəllə toyundu, duağını aç başından, soyundur. Çiçək açar mı yanmış çubuqdan, əlin əlimdə donur soyuqdan. Nəfəs dəyir yavaşca sönür şam, yuxum gəlir sənin üçün bu axşam. Kim oynadı həyatla, uduzdu, ölüm qara qəpikdən ucuzdu. Gözündə parlayan bu nə yaşdı? Mənim üçün ağlayırsan, nə yaxşı? Payız gəlir küləklə, yağışla. Səni atıb gedərəmsə, bağışla.